Ötən tədris ilinin statistik göstəriciləri Yevlax təhsilinin həyatında mühüm rol oynayıb. Çünki qəbul imtihanlarına qatılan abituriyentlərin 312 nəfəri tələbə adını qazanmaqla rayon təhsilinin tarixində bir rekord imza atdı. Maraqlıdır, bəs görəsən bu il nə qədər məzun ali məktəblərə sənəd verib? Daha tərəflı əməkdaşlarımızın araşdırmasında. 2012-2013-cü tədris ilinin başa çatmasına saylı günlər qalır. Respublikanın hər yerində olduğu kimi Yevlax rayonunda da mayın 31-də orta ümumi təhsil məktəblərində tədris ili yekunlaşır. 9-cu və 11-ci sinif şagirdləri isə iyun ayının 12-sində buraxılış imtihanlarını verəcəklər. Yevlax şəhər tədris şöbəsinin metod kabinetin müdiri Xaləddin Niftəliyevin televiziyamıza verdiyi məlumata görə, bu il 9-cu siniflərdən 1338 nəfər, 11-ci siniflərdən isə 1206 nəfər buraxılış imtihanlarında iştirak edəcəklər. Rus bölməsindən isə 89 nəfər 9-cu sinifi, 86 nəfər isə 11-ci sinifi bitirənlərdir. Bu tədris ilində 665 nəfər abituriyent ali təhsil müəssisələrinə sənəd verib. Bunlardan 98 nəfəri 1-ci qrup, 66 nəfəri 2-ci qrup, 57 nəfəri 3-cü qrup və 29 nəfəri 4-cü qrup ixtisası üzrə öz biliklərini nümayiş etdirəcəklər. Ali hərbi məktəblərə sənəd verənlər isə 103 nəfər təşkil edir ki, onun da 69 nəfəri Cəmşid Naxçıvanski adına hərbi liseyin müdavimi olmaq arzusundadır. Xaləddin Niftəliyev onda qeyd edib ki, rayonda ali hərbi məktəblərə münasibət çox yüksəkdir. Naxçıvanski adına hərbi liseyə isə yenə də tələbə qəbul dövlət komissiyası tərəfindən xüsusi imtihanlardan sonra qəbulun nəticələri bilinəcəkdir. Amma ötən ilki məzunlarımızdan olubdur. Ötən il məsələn bizim 17 nəfər məzunumuz ali hərbi məktəblərə qəbul 17 nəfər məzunumuz Naxçıvanski hərbi liseyə, 13 nəfər isə ali hərbi məktəblərə qəbul olunmuşdur. Həmçinin tədris şöbəsindən bildirilib ki, buraxılış imtihanlarında heç bir dəyişiklik yoxdur. Yenə ənənəvi qaydada 9-cu və 11-ci sinifləri bitirən ana dili və riyaziyyatdan imtihan verəcəklər. Metod kabinetin müdiri Xaləddin Niftəliyev şəhadətnamələrin və attestatların verilməsi proseduruna da aydınlıq gətirib. Biz möhtərəm cənab nazirimiz Mikayıl Cabbarovun fikirlərinə çox böyük hörmətlə yanaşırıq. Hər bir yenilik etməyin bir mənfi cəhətləri də olur. Əlbəttə ki, bu da ola bilər. Amma mənim fikrimcə, Mikayıl Cabbarov, cənab nazir çox düzgün fikirləşmişdi bu məsələni. 11 il orta məktəb qapısına, orada parta arxasında oturan insanın haradasa orta məktəbdən sənədsiz bir arayışla getməsi də düzgün faktor deyil. Məzunların fikirlərinə gəlincə isə, Atistatla bağlı bu fikirlərimi deyə bilərdim ki, neçə il idi ki, bəzi uşaqlar atistat ala bilmirdi. Çox yaxşı, çox sevindi ki, bu qərar alındı. Çox hamımızın ürəyincə oldu. Qıraqda qalan uşaqlar olurdu. İndi də iki alan uşaqlar atistat alır. Biz də bu uşaqlara qoşularaq hamımız sevinirik. Nə deyə bilərəm? Çox sağ olsun ki, yəni belə qərar çıxartdılar. Hamı da şaddır, sevinirik. Bu qərara əlbəttə ki, münasibətim bütün uşaqlar kimi müsbətdir. Mən 9-cu sinif şagirdi adından deyə bilərəm ki, bundan əvvəlki illərdə iki alan şagirdlər şəhadətindən bir düşmədiyi üçün uşaqlar texnikum təhsilini də ala bilmirdilər və müəyyən bir peşəyə yiyələnə bilmirdilər. Amma bu yeni çıxan qərar nəticəsində bütün uşaqlar müəyyən peşələrə yiyələnə bilərlər və həmçinin 10-cu, 11-ci sinifdə oxumaq kimi bir şans əldə edə bilərlər. Lakin müəyyən qədər məncə bu qərar nəticəsində təhsildəki şagirdlərdə müəyyən qədər rahatlıq da yarana bilər. Amma əminəm ki, hər kəs bu yeni çıxan qərarın qədrini, qiymətini biləcəkdir. Qeyd edək ki, 2011-2012-ci tədris ilində 312 nəfər Yevlaxlı abituriyent tələbə adını qazanıb və bu göstərici rayon təhsilinin tarixində rekord göstəricidir. Şahin Qurbanzadə, Şaban Cəfərov, Elmir Həsənov, LTV Yevlax.